Yol polisi sürücünü saxlasa da, onun hansı qaydanı pozduğunu izah edə bilmir. Üstəlik, əsas kimi göstərdiyi maddələrin də sözü gedən pozuntu ilə əlaqəsi olmur. Nəyə görə saxlamışsınız? Saxlama səbəbi dairəyə girməyə görədir. Dairəyə girmə və dairədən çıxma qanunları var. Hansı maddədə yazılıb? 328.2-ci maddədə yazılıb. Neçə? 328.2-də. 328. Hansı? Yox, əstağfurullah. 38.2 yol hərəkət haqqında. Hansı qanunun? Yol hərəkət haqqında qanun 38.2-ci maddə. Dairəvi hərəkət təşkil olunmuş yol ərzinin keçmə qaydası 38-ci maddədə deyil, 42-ci maddədə yazılır. Manevr etmə qaydaları 42-ci maddənin 15-ci hissəsi. Sürücü Təbriz Yusubov tərəfindən çəkilən bu görüntüdə daha sonra yol polisi pozuntunun maddəsini unutduğunu bildirir. Qaydalara əməl etdiyinə əmin olan sürücü isə pozulduğu ehtimal edilən maddənin tələblərini izah edir və polis əməkdaşı cərimənin elektron formada tərtib ediləcəyini bəhanə gətirərək sanki qaçaraq ərazidən uzaqlaşır. Bir dəqiqə özür istəyirəm, ara gəl. Yox. Bildim, ola bilər, ola bilər. Bir dəqiqə özür istəyirəm, özür. İnspektor. Sürücünün sözlərinə görə hadisə Bakı-Sumqayıt yolunda baş verib. Amma bu kimi hallarla bir neçə dəfə qarşılaşıb. Mən qayda pozmadığım halda, məni saxlayanda bəzi elə hallar olub ki, protokol tərtib edib. Yanlış protokol tərtib edib. Yəni, yenə də dediyim kimi şikayətim əsasında həmin protokola xitam verilib. Adətən son sözləri olur ki, get protokol ünvana gələcək. Bəs protokol ünvana gələcəksə, məni niyə saxlamısan? Yol hərəkəti üzrə ekspert Ərşad Hüseynov isə bildirir ki, yol polisi yalnız sürücünün qayda pozduğuna əmin olduqdan sonra onu saxlamalıdır və ehtiyac olarsa, bu prosesi hansı maddəyə əsasən etdiyini də sürücüyə bildirməlidir. Reallıq ondan ibarətdir ki, bəzi dövlət yol polisi əməkdaşları öz bilgilərinə görə sürücülərdən də hətta zəifdirlər. Onların deyək ki, yol patrul xidməti haqqında təlimat barədə məlumatları, inzibat xətalı məcəlləsi ilə bağlı məlumatları, yol hərəkəti qaydalarına dair məlumatları aşağı səviyyədədir. Nəticədə də bax, belə mənzərələr yaranır. O da ümumilikdə dövlət yol polisinin fəaliyyətini bir balaca cəmiyyətin gözündə aşağı salır. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Namidan Piriyevin sözlərinə görə isə bu kimi hallar dərhal nəzarətə götürülür. Yol polisi əməkdaşı ilə sürücü arasında olan dialoqla bağlı sosial şəbəkələrdə hər hansı video yayımlanarsa, bu faktla bağlı tərəfimizdən araşdırma aparılır və araşdırma nəticəsində yol polisi əməkdaşı tərəfindən hansısa bir qanun pozuntusuna və yaxud nöqsana yol verilməsi halı aşkar edilərsə, həmin əməkdaş barəsində intizam tənbihi tədbiri görülür. Qeyd edək ki, sözü gedən faktla bağlı yol polisinin rəhbərliyi tərəfindən araşdırma aparılır.